komitə sədri Bahar xanım Muradova qeyd elədi ki, iqtisadiyyatda xanımların rolu sahibkarlar arasında onların rolu 27%-dir. Xanımlarımız daha çox təşəbbüskardırlar, daha çox müəyyən problemlərdə birbaşa iştirak etmək bacarığındadırlar, iqtisadi fəaldırlar. Amma niyə rəqəmlərdə olan göstəriciləri çox aşağıdır? Bəli, siz qeyd etdiyiniz kimi Azərbaycan əhalisinin təxminən yarısından bir qədər çox hissəsini qadınlar təşkil edir. Amma biz iqtisadi fəal əhaliyə baxdıqda görürük ki, bu fərq bir qədər aradan qalxır. Yəni, ölkədə iqtisadi fəal, hər 100 kişidən 78 nəfər iqtisadi fəal əhali qrupuna daxil olduğu halda bu qadınlarda 63-ə bərabərdir. Bu niyə? İqtisadiyyatda iqtisadi fəal əhali anlayışı kimi iqtisadi qeyri-fəal əhali də var. Bu qrupa, iqtisadi qeyri-fəal əhaliyə 4 qrupda insanlar daxildir. Əyani təhsil alanlar, təqaüdçülər və burada Azərbaycanda ən böyük qrupu təşkil edir ev işləri ilə məşğul olanlar, digər ailə üzvlərinə qulluq edən şəxslər. Yəni, biz bunlara evdar qadın statusunda olan qadınları aid edə bilərik və rəsmi rəqəmlərə görə Azərbaycanda 650 min qadın evdar qadın statusu daşıyır. Bu, kifayət qədər böyük bir rəqəmdir və nəzərə almaq lazımdır ki, müasir iqtisadiyyatda bir nəfərin həyata keçirdiyi innovativ təşəbbüslər, hətta böyük korporasiyaların ölkəyə cəlb etdiyi vəsaitdən daha çox gəlir, gətirə bilər. Və biz o 650 min qadının, belə demək mümkünsə, yarada biləcəyi iqtisadi faydadan məhrum oluruq. Mən düşünürəm ki, qadınların iqtisadi fəallığının nisbətən aşağı olmasının səbəblərindən biri də Azərbaycanda evdar qadınların sayının çoxluğu ilə bağlı. Və vəzifə bölgüsü ilə bunu adətən əsaslandırmağa çalışırlar ki, qadınlar və kişilər vəzifə bölgüsü eləyir və nəticədə də söylədiyiniz bu 650 min rəqəmlik bir göstəricilər ortaya çıxır. Bəs qadınların aktivliyini artırmaq üçün, paraleldə doğru vəzifə bölgüsünü təmin etmək üçün cəmiyyətlər hansı addımlar atırlar? Bilirsiniz, bizdə təkcə işləməyən yox, işləyən qadınlarla bağlı da maraqlı çağırışlar var. Məsələn, rəsmi rəqəmlərə görə Azərbaycanda muzlu çalışan hər iki qadından biri ya müəllim, ya da həkimdir. Yəni, bütün işləyən qadınların 52%-i. Və biz düşünə bilərik ki, bu köhnə trenddir və yeni nəsildə bunlar müşahidə olunmur. Amma hal-hazırda aktiv ali təhsil müəssisələrində təhsilini davam etdirməkdə olan qadınlarla bağlı da Dövlət Statistika Komitəsi bu rəqəmləri açıqlayır və məlum olur ki, hazırda aktiv təhsil alan qadınların da tən yarısı səhiyyə və təhsillə bağlı elmlərdə təhsil almağa davam edirlər. Bu, onu göstərir ki, nəinki qadınların iqtisadi fəaliyyətə qoşulmasına bağlı, onların ixtisas seçimi ilə bağlı da müəyyən bir stereotiplər var ölkədə. Xüsusilə biz nə işləyik? Tez-tez ki, qadınların daha çox müəllim və yaxud həkim olması, belə deyə, daha uğurlu kariyera qəbul kimi başa düşülür. Bu baxımda mən düşünürəm ki, qadınların daha fərqli istiqamətlərdə ixtisas seçimini təşviq edilməsi siz dediyiniz problemi aradan qaldırılmasına kimi edə bilər. Dünən Məlikə Abbaszadə bir açıqlama verdi, elə gender bərabərliyi ilə bağlı, xüsusilə də dövlət qurumlarında və söylədi ki, son 15 ildə artıq qadınların ali təhsil məktəblərinə üz tutarkən bu zaman texniki ixtisasları da seçdiyinin şahidi oluruq. Yəni, nisbətən artım var, amma bugün o artım dünyanın digər ölkələri ilə müqayisədə necədir? İstəyərdim bu barədə təhlillər aparaq. Yəni, əslində qənaət bəxşdimi sonraki mərhələdə qadınların iqtisadi fəallığının artırılması istiqamətində, müəllim və həkim xaricində? Biz təxminən 5-6 il öncə Azərbaycanda təhsilin inkişafı ilə bağlı strateji bir sənəd imzalandı, qəbul edildi, təhsilin inkişafı konsepsiyası. Və bu konsepsiyada qeyd edilirdi ki, Azərbaycanda 25-35 yaş arası ali təhsilli gənclərin 70%-i dövlət sektorunda fəaliyyət göstərir. Və həmin sənəddə hökumət özü bildirirdi ki, Azərbaycanda xüsusilə özəl sektorda ixtisaslı kadr çalışmazlığı var. Xüsusilə informasiya texnologiyaları və kənd təsərrüfatı ilə bağlı sahələrdə Azərbaycanda kadr çalışmazlığı var. Və biz bayaq da qeyd etdik ki, 650 min qadın qeyri-fəaldır və bir məqamda deyim, Azərbaycanda qadınlar arasında median yaş 34-ə bərabərdir. Bu nə deməkdir? Azərbaycandakı bütün qadınların tən yarısı 34-dən daha aşağı yaşamaqdır və bu kifayət qədər gənc bir göstəricidir və bu onu göstərir ki, biz həmin o gənc, innovativ insanların potensialına məhrum oluruq və siz dediyiniz məqamda təbii ki, var və mən düşünürəm ki, son illərdə bilirsiniz, Azərbaycanda hansı ixtisasda, hansı nə qədər insanın təhsil alacağı Nazirlər Kabineti tərəfindən hesablamalar aparılır ki, cəmiyyətin, əmək bazarının hansı ixtisasda olan kadrlara ehtiyacı var. Və burada mən düşünürəm ki, burada qadın və kişiləri təşviq etmək bir qədər çətindir həmin ixtisaslara. Niyə? Biz
İqtisadi fəal əhalinin Dövlət İstatistika Komitəsi təhsil səviyyəsinə görə göstəricilərini açıqlayır və məlum olur ki, iqtisadi fəal hər 100 kişidən 19-u ali təhsilli olduğu halda qadınlarda bu 14%-ə bərabərdir. Yəni, mən burada vurgulamaq istədiyim məqam olur ki, biz hətta nəinki təhsilinə davam edən qadınları təşviq etməliyik, təhsilini ali təhsil pilləsinə keçirə bilməyən qadınlarla bağlı, mən düşünəm, burada addımlar atıla bilər. Məsələn, bu ali təhsil alma imkanı məhdudlaşdırılan qadınlarla bağlı səsləndirilən ən böyük argument odur ki, başqa şəhərdə yaşayacaq, tək yaşayacaq və yaxud bu bahalıdır. Baxımdan mən Azərbaycanda tələbə yataqxanası problemini qabartmaq istəyərdim. Təəssüf olsun ki, Azərbaycanda tələbə yataqxanalarında mövcud olan yer tələbələrin sayına adekvat deyil. Baxımdan düşünürəm ki, əgər sırf qadınlara xidmət edən və dövlət tərəfindən tikilən təminatı həyata keçirilən bu tələbə yataqxanaları olsa və yaxud qadınlara, tələbələrə qarşı müəyyən daha təşviq edici addımlar olsa, biz bu fərqi aradan qaldıra bilərik. Fərid bəy, 650 min evdar qadın. Yəni, siz iki dəfə qeyd elədiniz ki, onlar qeydiyyatdan necə deyərlər, keçiblər, amma onları qeyri-iqtisadi fəal əhali siyasına daxil etməyə. Yəni, onlar kifayət qədər aktiv şəxslərdir, aktiv xanımlardır, qadınlardır. Bəs onları iqtisadiyyatın müəyyən sahələrinə cəlb etmək üçün nə etmək lazım? Baxın, burada həm iqtisadi, sosial, psixoloji problemlər hardadır və bunları necə həll etmək lazımdır bu problemi? Mən düşünürəm ki, bu məsələ biz kompleks bir yanaşma həyata keçirməliyik. Elə ən başdan biz bunu orta təhsil məktəblərindən başlamalıq. Çünki Azərbaycanda orta təhsil verən təhsil qurumlarında şagirdlərin yumşaq bacarıqlarla təmin olunma səviyyəsi bir o qədər yüksək deyil. Biz onlara müxtəlif fənlərlə bağlı kifayət qədər informasiya veririk. Amma müasir dövrdə, müasir iqtisadiyyat həmin o şagirdlərdən yumşaq bacarıqlara tələb olunmağı da tələb edir. Bu baxımdan mən düşünürəm ki, biz ali təhsilin vacibliyini və iqtisadi inkişaf, iqtisadi fəaliyyətdə aktiv iştirakın vacibliyini hələ məktəb yaşlarında o insanlara aşılaya bilsək, onlar gələcəkdə hətta ali təhsil almaqla bağlı və işləməklə bağlı məhdudiyyətlərlə üzləşsələr belə, bu məhdudiyyətləri dəf etməklə bağlı özlərinin resursları, potensialları olacaq. Digər bir tərəfdən burada əsas problem xüsusilə valideynlərin və əsasən ailə üzvləri tərəfindən qadınlara bu məhdudiyyətlər tətbiq olunur. Ona görə mən düşünürəm ki, hökumət qurumları yerlərdə onlarla daha çox işləyə bilər. Vətəndaş cəmiyyətinin aktivliyini artırmaq olar, onların daha rahat fəaliyyət göstərməsi üçün imkanlar yaradılsa, məncə vətəndaş cəmiyyətinin də bu problemlərin həllinə töhfə vermək imkanları genişdir.